Sənə necə? Ha, can. Bu oğlan demək Oktay bəyin tələbəsi deyil, amma onunla səhnə alacaq. İndən sonra biz yəqin ki, tez-tez görəcəyik. İnşallah. Sadəcə bir şey mənim xoşuma gəlmədi ki, sən indi mən daha efirdə bunu şey eləyə bilmədim, üstü örtülü. Bax, məntiqli danışıq qabiliyyətin var. Özün savadlı oğlansan, yaraşıqlı oğlansan. Amma səhnədə özünü sən narkotik adəsi kimi aparsan. İstənilən halda. Nakolkandakı belə az qala gözümüzə soxurdun. Yəni Məncə bunu sən danışmaqdansa yoxlatsaq daha yaxşı olar. neyi atam, neyi yoxladın? Test eləyim. İnsanları test eləyək görək nə var. Qanımı. Əlbəttə. Ha, yox, ehtiyac yoxdur. Mən görürəm ki, sən belə oğlan deyilsən. Sən elə oğlan deyilsən. Mən demək istəyirəm ki, səhnə performansında Qorxmaz müəllim məşğul olsun səninlə. Yox, Mən mən onu demək sənə istəyirəm. bir söz Oqtay müəllim də Allah həmçinin. Sən elə deyilsən, amma Elə deyil, amma təqdimatımı elə Bir dənə eləyirsən. burnu belə eləyəndə... Ama deyirsən, hayır sən belə o dəhşət. Olmaz atam, olmaz. Xəstəsin, Amma nə bilirsən görsən amma? olmaz da. Amma xəstəyim.